Aziz dostlar, bildiğiniz gibi ölkə başçısının regionların sosial-iqtisadi inkişafı ilə bağlı qəbul etdiyi qərarlar, imzaladığı sərəncamlar nəticəsində Azərbaycanımızın bütün güşələrində, ən ucqar kəndlərində belə tikinti abadlıq işləri aparılır. İnsanların sosial rifahının yüksəldilməsi istiqamətində ardıcıl və məqsəd yönlü islahatlar həyata keçirməkdədir və bu islahatların məntiqi davamı olaraq Qax rayonunda da xeyli işlər həyata keçirilib, əhalinin sosial təminatının daha da yüksəldilməsi istiqamətində məqsəd yönlü işlər aparılıb və bir qaxlı gənc olaraq, hüquq müdafiəçisi olaraq bugün Qax rayonundayım və bu işlərlə yaxından tanış oluram və çox fəxr edirəm ki, Qax rayonu təkcə Azərbaycanda deyil, bütün Avropada özünün əsrarəngiz təbiəti, füsunkar coğrafiyası ilə yanaşı, həm də insanların səmimiyyəti ilə tanınır. Bir hüquq müdafiəçisi olaraq Qaxa bu dəfəki səfərim Qax rayonunda yaşayan insanlarla görüşlər keçirmək, onların qayğıları ilə yaxından tanış olmaqdır və bu məqsədlə ilk görüşüm Qax rayonunda yaşayan ahıl insanlarla, yaşlı insanlarla oldu. Onların pensiya təminatı, sosial rifahı ilə maraqlandım və hüquq müdafiəçisi olaraq onları maraqlandıran sualları cavablandırdım, hüquqi məsləhətlər verdim. Daha sonra Qax rayonunda yaşayan və aktiv həyat tərzi sürən gənclərlə görüşlərim oldu. Onların təhsil, iş, kariyera ilə bağlı suallarını cavablandırdım. Qax gənclərinin təkcə Azərbaycanda deyil, bütün Avropada, bütün dünyada özünü ifadə imkanlarını müzakirə elədik. Avropada keçirdiyim görüşlər barədə Qax gənclərinə məlumat verdim. Onların Avropa arenalarına çıxış imkanlarını dəyərləndirdik və öz məsləhətlərimi verdim. Daha sonra Qax rayonunda aktiv şəkildə kənd təsarifatı ilə, heyvandarlıqla, maldarlıqla məşğul olan yerli sakinlərlə görüşlərim oldu. Onların torpaqların becərilməsi, banklardan kredit götürülməsi ilə bağlı çoxsaylı suallarını cavablandırdım, öz məsləhətlərimi verdim. Daha sonra keçirdiyim görüşlərdə əsas diqqətimi çəkən məqamlardan biri də Qax rayonunda yaşayan Gürcü İngiloylarla bağlı oldu. Bilirsiniz, Qax rayonu özünün multikulturalizm dəyərləri ilə təkcə Azərbaycanda deyil, bütün dünyada tanınır və Qax rayonunda yaşayan bütün xalqlar, bütün insanlar bizim Azərbaycanımızın milli sərvətidir və biz fəxr edirik ki, Azərbaycan özünün multikulturalizm örnəyi ilə bütün Avropaya nümunədir və Qax rayonunda yaşayan Gürcülərlə, İngiloyla görüşlərim zamanı onların qayğıları ilə tanış oldum və bu qayğılar bütün Qax sakinlərinin qayğıları ilə eynilik təşkil edir. Lakin diqqətimi çəkən məqamlardan biri də xüsusən də dini inanc azadlığı ilə bağlı oldu. Belə ki, həmin görüşlərdə Gürcü İngiloylar mənə müraciət elədilər və Qaxbaş kəndində yerləşən Müqəddəs Georgi kilsəsinin artıq bir neçə aydır ki, keşişsiz qalması ilə bağlı mənə məlumat verdilər. Mən də özümdə bu barədə müəyyən qeydlər apardım və Bakıya döndükdən sonra Azərbaycanda və Gürcüstanda olan əlaqələrindən maksimum istifadə edib Müqəddəs Georgi kilsəsinin keşişlə təmin olunması və bununla Qaxda yaşayan Gürcü İngiloyların dini inanc azadlığının tam təmin olunması istiqamətində öz töhfəmi verməyi düşünürəm. Çünki Müqəddəs Georgi kilsəsinin keşişsiz qalması Qaxda yaşayan Gürcü İngiloyların tam şəkildə dini ibadətlə məşğul olmasında müəyyən çətinliklər yaradır. Çünki yenicə doğulmuş körpələrin xristiyan dininin qaydalarına, ənənələrinə uyğun olaraq xaç suyuna salınması, müəyyən dini mərasimlərin, ayinlərin həyata keçirilməsi, Gürcü İngiloyların xeyir və şər məclislərində rahiblərin, keşişlərin iştirak etməsi zəruridir və bu baxımdan Müqəddəs Georgi kilsəsinin də keşişlə təmin olunması burada yaşayan gürcülərin əsas istəklərindən və gözləntilərindən biridir. Qax rayonunda keçirdiyim görüşlərdə əsasən insanların mənə ünvanladığı müraciətlər, suallar həm də rayonun yolları ilə bağlı oldu. Çünki Qax rayonunun əsas yolları normal olsa da, xüsusən də kənd yolları
Qum, Ləkit, Zərnə, Güllük istiqamətində olan yollar ürək açan deyil və bir qaxlı gənc olaraq bu torpaqda böyüyü boya başa çatmış bir şəxs olaraq uzun illərdir mən bu problemi bilirəm, görürəm və mənim rayonda yaşayan qohumlarım, əzizlərim, ailə üzvlərim də bu problemi yaşayırlar və bu qayğı bizim həyatımızın ayrılmaz bir parçasıdır. Daha sonra Qax rayonunda yaşayan Qaraçı ailələrində oldum. Bilirsiniz, Qaraçılar bütün dünyada, xüsusən də Avropada geniş yayılıblar və daha çox köçəri həyat tərzi sürən Qaraçıların özünə məxsus adət-ənənələri, özünə məxsus mədəniyyəti var və mən Avropada olduğum zaman xeyli sayda Qaraçılarla rastlaşmışam və Qaraçılar yeganə xalqdır ki, onların BMT-də bayrağı var və bu da diqqəti çəkən məqamlardan biridir. Qax rayonunun xüsusən Güllük kəndində Qaraçılar kompakt şəkildə yaşayırlar və onlarla görüşlərim zamanı onlarla xeyli maraqlı söhbətlərim oldu. Onların gündəlik qayğıları ilə maraqlandım və öyrəndim ki, Qax rayonunda yaşayan Qaraçılar xüsusən maldarlıqla, heyvandarlıqla məşğuldurlar və onlar Azərbaycan Respublikasının vətəndaşı olaraq tam şəkildə bütün hüquqlardan yararlanırlar və özlərinin də vəzifələrini düzgün anlayırlar, qəbul edirlər. Qax rayonunda keçirdiyim bütün bu görüşlərin məntiqi davamı olaraq özündə xeyli qeydlər eləmişəm və Bakıya qayıtdıqdan sonra bu qeydlər əsasında öz təkliflərimi hazırlayacağım bir hüquq müdafiəçisi olaraq Qax rayonunun sosial rifahının, əhalinin yaşam tərzinin daha da yüksəldilməsi, Avropada olan əlaqələrindən istifadə edərək investorların Qax rayonuna cəlb edilməsi istiqamətində müəyyən planlarım var və bir qaxlı olaraq, bir qaxlı gənc olaraq bu torpaqda böyüyü boya başa çatmış bir şəxs olaraq çox istərdim ki, Qax rayonu təkcə Azərbaycanımızın deyil, bütün Avropanın inkişaf etmiş qabaqcıl bölgələrindən biri olsun və Avropanın, dünyanın digər ölkələrinin turistləri Azərbaycana gəldikdə həm də Qax rayonunu ziyarət eləsinlər. Çünki Qax rayonunun çox gözəl təbiəti var, dağları, şəlaləsi, sərin bulaqları var və bir hüquq müdafiəçisi olaraq, qaxlı gənc olaraq çox istərdim ki, Qax rayonu bütün dünyada tanısın və mən əlimdən gələn edəcəm ki, Qax rayonunun sosial inkişafının, iqtisadi inkişafının daha da yüksəldilməsi istiqamətində öz töhfələrimi əsirgəməyim.